Benim şəraitim. Heç cəmlə gəlirim yox. Mən rüşvəti hardan verim yardımı rayonuna? Amir Səhmədov deyir, biz rüşvəti yuxarılara veririk. Kimə veririk bu arada? Yuxarılar kimə? Yəqin nazırına ya da verir. Ya Mahir Mirzə bizir açmına. Dənət prezidir, kasıb bayilələrə həmişə kömək edir. İndi də kömək edir. İndi virus yayılıb, camaat dayanır. Fəhləsiniz də fəhlə adamım. Onam 10 maat, 15 maat işləyən adamım. Mən neyim? Evdən də çölə çıxmağa qoymurlar, əsgərlər, polislər tökülüb yollara. Evdən də çölə çıxmağa qoymurlar virusa görə, əsgərlər, polislər tökülüb yollara. Mən gedim, hökumətə mən nə deyim, virusdur. Hamı üçün mən də özümü də qorumalıyam, ailəmi də, əhalini də qorumalıyam, xəstəlik. Düzdür, tamamilə doğru. Mənim şəraitim, qardaş, heç sənlə gəlir yox. Dəfələrlə məşğul etmişəm, korrupsiyadan gələmişəm, Mehriban xanım Əliyevə məktub göndərmişəm. Cavabı yardımı rayonuna gəlib, rüşvət, qardaş, ver, pul ver, 1000 manat sosial düzəltmək istəyir. Mənim 1000 manatım olsa, mebel götürmüşəm, qızımı köçürmüşəm, mebel götürmüşəm, mebel kirəcəklə. Mebel yəsə məni polisə verir. Bu yağış yağanda evin üstünə su girmir, orada deşik. Evin içində. Hamısı? Rəyən qoymuşam, bax, Allah hamısı. Suyun hamısı evin içində. Bu mənim şəraitim, mən... Neçinə mən daha var? Görünürüm. Daha da mənim şəraitim, özüm də fəhlə adam, 10 manat, 15 manat işləyən adam. İnşallah sizə köməkli eləyər, yəqin ki, cənab prezident, ya hansısa bir lazım olan orqan görsə. Cənab prezident, həmişə kasıblara kömək eləyir. Allahın köməkli, Allah ona canı sağlar, cənab prezident, mənə də köməkli eləsin, cənab prezident. İnşallah eləyər, yəqin ki. Xahiş edin, mənə də köməkli, mənə də işinə təmin eləsin, sosial yardım versin, mən də ailəmi 5 manat, bir müşək un alın, baralarım yesin. Bəli, tamam. 30 manat un müşək, valla alamıyam, Allahın dostunu alamıyam. Ailə uşağım da bir aydır atası evimdə. Gəlirim yox, bu da Azərbaycanda haqqdan danışanlar. Azərbaycanda deyirlər belədir, dolanışıq yaxşıdır, vətəndaşlara xidmət olunur. Keçən həftə virusdan qabağa getdim, Şirəti müəllimə yanına. Dedi, işim yoxdur, sən özüm sən üçün iş edir, qoy bir yapılı ver. Amir Xəlil Səhmədov, 5 qardaş, kasıb ailəsən, bizə fərqi yoxdur. Sən kasıbdan 500 manat pul qoyub. Mən 500 manatı... Kasıbdan 500 alır, gör, varudan nə qədər alır. Kasıbdan 500, işə 1000 manatla sosial yardım düzətmək. Mən də 3 qızım, 1 oğlum var. Mən aradan 1000 manatı tapım. Allah saxlasın, Allah kömək olsun. İmkanlara da borcum çox, heç sinə vermirəm. Valla, gəlib bütün şəraitimi mənim yoxlaya bilir.